Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 30 gündür ki davam edir. Qarlı şaxtalı hava aksiya iştirakçılarının fəaliyyətinə heç bir maneə yaratmayıb. Onlar hərəkətə mane olmadan üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırır və müxtəlif şüarlar səsləndirirlər. Etirazçıların olduğu yolda hərəkətin sərbəstliyi təmin olunduğundan yol humanitar məqsədlər üçün açıq olaraq qalır. Xatırladaq ki, ötən gün Xankəndi-Laçın yolunda hər iki istiqamətə Rusiya sülhməramlarına məxsus ümumilikdə 31 avtomobil maneəsiz hərəkət edib. Azərbaycanla münasibətlər və əməkdaşlığımız tariximizin ən üst pilləsinə yüksəlib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Nazirlər Kabineti iclasının nəticələrinə dair açıqlamasında bildirib. O, həmçinin qeyd edib ki, Türkiyə regionda və dünyada sülh və sabitliyin bərqərar olması üçün səylərini davam etdirir. Onun sözlərinə görə, Şimali Kipr Türk Respublikasının Türk Dövlətləri Təşkilatına müşahidəçi ölkə qismində üzv olması vacib diplomatik uğurdur. Türkiyə Azərbaycanı dəstəklədiyini, eyni zamanda Ermənistanla normallaşma prosesinə başlanıldığını bildirib. Bu barədə Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop, Türkiyə, Azərbaycan və İran parlament sədrlərinin üçtərəfli görüşündə Azərbaycan-Ermənistan məsələsinə toxunarkən deyib. Anadolu Agentliyinin məlumatına əsasən görüşdə regional məsələlərin həllində bölgə dövlətlərinin öz aralarında dialoqu davam etdirməsinin vacibliyi bildirilib. Həmçinin görüşdə Azərbaycan Milli Məclisinin sədri Sayba Qafarova və İran İslam Şura Məclisinin sədri Qalibov da üçtərəfli formatın davam etdirilməsini dəstəkləyiblər. Bundan sonra isə növbəti görüşün Bakıda və ya Tehranda keçirilməsi razılaşdırılıb. Bu arada Türkiyə parlamentinin sədri Mustafa Şentop 30 il səssiz qalan Fransanın münaqişə həll olunandan sonra dillənməsini əhəmiyyətsiz adlandırıb. O, bu barədə keçirdiyi mətbuat konferansında söyləyib. Sədr dünya ölkələrini tərəflərin sülh və əməkdaşlıq sahəsində iş birliyinə töhfə verməsinə dəstək olmağa dəvət edib. Sorunun çözümü için biliyorsunuz Avrupa Güvenlik ve İşbirliği Teşkilatı bünyesinde Minsk grubu kurulmuştu. Fransa'da bu grubun içerisinde. 30 yıldır bu sorunun çözümü için kılını kıpırdatmayan, hiçbir adım atmayan ülkelerin artık sorunun çözüm aşamasına geldiği bir noktada sadece taraflar arasında barışa ve anlaşmaya katkı yapmaları gerekir. Bunun dışındaki yaklaşımların taraflı bölge barışına zararı olacak yaklaşımlar olduğunu düşünüyoruz. Bunların bir faydası da yok. Bunlar sadece söylem düzeyinde kendi kamuoylarına hitap etmek için yapılmış bir takım çalışmalar. Biz bütün ülkelerin ortadaki sorunu doğru bir şekilde teşhis etmelerini ve bunun çözümü için gayret göstermelerini istiyoruz. Davam edirik. Peru'da hükümet əleyhinə etirazlar zamanı azı 12 nəfər ölüb, 38 nəfər yaralanıb. Reutersin məlumatına əsasən ölənlərdən biri az yaşlıdır. Xatırladaq ki, yanvarın 6-sında şəhərin hava limanı yaxınlığında etirazçılarla polis arasında toqquşmalar başlayıb. Nümayəndələr prezident seçkilərinin yenidən keçirilməsini tələb edirlər. İranın keçmiş prezidenti Əli Əkbər Haşimi Rəfsəncaninin qızı, tanınmış qadın haqları fəalı Faizə Haşimi 5 il müddətinə azadlıqdan məhrum edilib. Bu barədə onun vəkili Nida Şəms məlumat verib. Məlumata görə İran ədliyyəsi 60 yaşlı fəalı ölkənin təhlükəsizliyinə qarşı sui-qəstə və mövcud hökumət sisteminə qarşı təbliğatda ittiham edib. 2023-cü ildə həcc ziyarətinin təşkili zamanı COVID-19-la əlaqədar tətbiq edilən məhdudiyyətlər aradan qaldırılacaq. Bu barədə Səudiyyə Ərəbistanının Həcc və Ümrə Nazirliyi elan edib. Həcc ziyarətinə gedənlərin sayı koronavirusdan əvvəlki səviyyəyə qayıdacaq və heç bir yaş məhdudiyyəti olmayacaq deyə Nazirliyin Twitter hesabında bildirilib. Qeyd edək ki, bu il həcc ziyarəti iyunun 26-sında başlamalıdır. İTV Xəbərə baxırsa, son illər dünya iqtisadiyyatında baş verən proseslər fonunda idxal olunan bir sıra kənd təsərrüfatı məhsullarının qiymətlərində artımlar müşahidə olunur. Bunları nəzərə alaraq vergi məcəlləsində edilmiş son dəyişikliklərdə aqrar emal fəaliyyəti ilə məşğul olan vergi ödəyicilərinə vergi təşvikləri verilib.
Dəyişikliklərə əsasən siyasi Nazirlər Kabineti tərəfindən təsdiq olunacaq, idxal mallarını yerli istehsal malları ilə əvəz edəcək qida məhsullarının istehsalını həyata keçirən şəxslər müvafiq siyahının təsdiq olunduğu ildən etibarən 7 il müddətinə əldə etdikləri gəlirin, mənfəətin 50% həcmində gəlir və mənfəət vergisindən, habelə həmin fəaliyyət prosesində istifadə etdikləri əmlaka və torpağa görə əmlak və torpaq vergilərindən azad edilirlər. Belə, hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. TV xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.